Məclisin qabağında Asif Yusifli ilə görüşdük. Biz orada Asif Yusifli ilə görüşəndə o bizə bildirdi ki, biz xalqın çoxalmağını gözləməliyik. 50 min, 100 min bir yerdə olanda artıq mitingi biz idarə edəcəyik. Və hələlik, dedi, Əzbəyovdan adamlar gəlir, Aynan Sultanovda yığışıblar, Azadlıq meydanda yığışıblar, daha da kütlənin çoxalmağını gözləyək, hələlik siyasi məqsədlər üçün heç nədən istifadə eləməyək, qoyuq xalq toplaşsın. Bildirdi ki, bugün bundan istifadə eləməliyik biz, belə bir fürsət düşüb, biz Milli Məclisi də götürəcəyik və bugün hakimiyyət dəyişikliyi olacaq və bizim Əli bəy də bugünkü gün üçün bir şanslı prezident olacaq.